Göstərir radio. Qonağım nəinki Azərbaycanın, hətta çıxış etdiyi xarici dövlətlərin rəsmi bəstəkarı fəxri tituluna layiq görülən Yeganə xanım, UNESCO-nun sülh artisti və Agahan Music Awards-ın sahibi. Bizim fəxrimiz, görkəmli bəstəkar, Bəstəkarlar İttifaqının sədri Firəngiz xanım Əlizadədir. Studiyada sizi görmək necə də xoş. Bir anlıq mənə elə gəldi ki, sizinlə burada salamlaşanda, bu titulların hələ bir hissəsini sayanda elə bildim ki, bütün dünya musiqi mədəniyyəti hamısı bax bu balaca studiyamda cəmləşib. Bu da ki, təbii ki, sizin simanızda. Necəsiz? Yaxşıyıq, hələ ki, yaxşıyıq. Biraz bu titullar haqqında danışacaq birazdan. Firəngiz xan, bəlkə də bu cümlələr adi görünə bilər, amma ki, o qədər savadsız musiqi təqdim olunur və bunu təqdim edən insanlar o qədər ağıllı-ağıllı danışır. Doğrudan da bütün bunlarla bərabər dəyərləri üzə çıxartmaq, qabartmaq, bu özü doğrudan da biz necə, belə deyək də, tüklərimi ürpədir. Bunun üçün də şanslı olmaq lazımdır. Hesab eləyirsiniz ki, naxışlı bir xanımsız, naxışlı bir insansız? Valla bilmirəm, mən naxışlı deyə bilmərəm. Yəni, naxışlı, yəni, hər, yoxsa naxışlı deyilər. Hər bəstəkar Firəngiz Əlizadə ola bilərmi? Mən təkcə onu deyə bilərəm ki, mən 5 yaşımdan bütün həyatımı musiqiyə həsr etmişəm. Əziyyət. Və mən bütün həyatım boyu musiqi ilə məşğul olmuşam. Mənim bütün fikrim, zikrim, təhsilim, örgəndiyim şeylər hamısı musiqi ilə bağlı olub. Ona görə mən təkcə onu deyə bilərəm ki, mən çox ciddi öz deməli, peşəmə yanaşmışam və doğrudan da peşəkar bəstəkarım. Dünyanın ən böyük konsert salonlarında Azərbaycan adı çəkilir, sizin adınız çəkilir, sizin əsərlər ifa edilir, dinlənilir. Yəni, doğrudan da indi danışıram, həyəcan bürüyür də mənim. Firəngiz xanım, olur axı bir insan özü ilə belə söhbət eləyir də, bir hesabat aparır. Deyirsiniz ki, 5 yaşından musiqinin içərisindəsiniz, tam ruhunuzla, ağlınızla da, yəni bir boşluq buraxmamısınız orada, bunu yəni daha artıq sizin arxivə baxanda hər şey bilinir. Özünüzlə hesabat aparanda, özünüzün əziyyətinin, zəhmətinin qarşısında layiq olandasınız, yoxsa hələ biraz ondan azdır? Yox, mən heç bir şey deyə bilmərəm. Hər insan qazandığı müvəffəqiyyəti, yəni öz istedadı ilə deyək, öz zəhməti ilə, öz alnının təri ilə qazanır. Və bu baxımdan doğrudan da mənim ailəmdə musiqiçi olmayıb, mənə belə deyək ki, arxamda belə bir böyük bir şey dayaq olsun olmayıb. Təkcə onu deyə bilərəm ki, mən nəyi qazanmışam, öz deməli, zəhmətimlə qazanmışam, belə deyək. İndi bilirsiniz, bax, sponsorlar olur, nə bilim nələr olur, müxtəlif də, hətta müəssisələr olur ki, bununla məşğul olur, menecerlər, bəli, menecerlər olur və ya da ki, bəzi, bilirsiniz, millətlərin özəl olaraq insanları var ki, öz sənətkarlarının kariyerasını qurmaqda çox böyük çaba göstərir. Bəli, çox prodüserlik edirlər, bəli, sözün bəli. Əsil mənasında. Yəni, prodüseri deyil konkret olaraq bu xanımın ya bəyin. Amma o mənim millətimdəndirsə, mən əlimdən gələn hər şeyi eləməliyəm ki, onu dünya tanısın. Bunlar heç birisi olmayıb. Yəni, mən onu deyə bilərəm. Yəni, bizdə belə deyək, ənənə yoxdur. Məni biraz belə üzən nədir? Mən özümdən danışmıram. Misal ki, Üzeyir Hacıbəyli. Mən zənn edirəm ki, Azərbaycanda doğulan ən dahi insan, belə deyək. Və bu yaxınlarda Amerikalı bizim Azərbaycanlı xanımlar Amerikada yaşayır. Biz belə müsabiqə keçirir Üzeyir Hacıbəyli. Və məndən xahiş etdilər ki, mən bu münsiflər heyətində dünyanın ən tanınmış bəstəkarlarını cəlb edim. Bəli. Yəni, münsiflər heyətində və mən kimə zənglədim ən
tanınmış bir de Almanya'da, Fransa'da, Amerika'da. Hamı dedi, Üzeyir Hacıbəyli kimdir? Və mənə bu belə zərbə idi, bilirsiniz. Belə çox böyük zərbə idi. Deməli, Sovet İttifaqında Üzeyir Hacıbəylini tanıyırdılar, bilirdi, aşınmalı olan. Bilirsiniz ki, birinci milyonlarla rubl qazanan film idi. Və hətta ermənilər də Amerikada nə qədər pul qazandılar. Utanmadan otel açdı və adını maaşın malalan qoymuşdu. Yəni, özə açmışdı ki, hardandı bu pullar. Amma sonra Sovet İttifaqı yoxdur. Biz Üzeyir Hacıbəylini belə, də mən başqalarından danışmıram, tanıda bilməmişim. Bir yazı var idi biraz əvvəl burada. Biz bərabər baxdıq. Belə Kronos kvartetinin muğam sayağı Firəngiz Əlizadə. Yeri gəlmişkən adınızla bağlı danışaq. Heç olub çaşqınlıq, yoxsa rahat belə xarici dildə, yəni rahat tələffüz olunur konsert salonlarında? Çünki burada baxıram, Almaniyadan bir kitab var sizin haqqınızda. Bilirəm ki, Almaniyada bizim heç bir bəstəkarlarımız haqqında. Xaricdə hansı bizim insanımız haqqında? Bəli, bax belə bir kitabdır. Xarici müəllif yazıb. Bəli. Deməli, Frankis Əlizadə. Sadəcə olaraq müxtəlif dillərdə mənim adım düz tənəffüs olmaq üçün başqa cür yazılır. Ən maraqlısı necə olur? Hansını xatırlayırsınız? Yəni, Türkiyədə Firəngiz Əlizadə, Elizadə deyirlər. Onlarda əl yoxdur. Bəli. Azərbaycanda Firəngiz Əlizadə, Fransada Franquis deyirlər, yazılır. Franquis Əlizadə. Alman dilində buradakı yazılan Frangiz. Ona görə çox YouTube-da hərdən birdən də çaşqınlıq olur və müxtəlif dillərdə. Amma orada çox gözəl sözlər yazdı. Amerikalı deməli, musiqi şunas yazıb ki, biz Azərbaycanın Nizaminin və sonra Rostropoviçin vətəni kimi tanımışdıq. Amma indi biz bunu Azərbaycan kimi tanıyacaq. Gəlin biraz bu dünya şöhrətli insanlarla olan tanışlıqlarınızdan danışaq, o görüşlərdən danışaq. Bilirsiniz, mənim baxdım elə onda gətirib ki, bu dünya şöhrətli insanlar mənim musiqimi eşidiblər, bəyəniblər və sonra mənimlə əməkdaşlıq edib. Və biz bilirik ki, George Crumb makrokosmosdur və deməli, Ayrızın əsərlərini siz ilk dəfə Sovet İttifaqında fəaliyyət. Ona görə biz sizi fortepiano solo konserti ilə və orada biz sizə bir əsər deməli sifariş edirik. Sizin də əsəriniz orada olsun. Belə beləliklə Music for Piano mənim hazırlanmış piano üçün əsərimi ifa etdim və onlar 89-cu ildə Los Angeles'da bu konsertdə o qədər gözəl yəni tərtib etdilər. Nikolay Slanimski 92 yaşı var idi, onu gətirdilər o konsertdə. Ki, sən bu möcüzəni görməlisən, eşitməlisən. Arnold Schönberg'ın qızı gəlmişdi mənim konsertimə. Luigi Nono'nun həyat yoldaşı deməli. O gəlmişdi. Yəni, inanılmaz bir publika var idi orada. Yəni, doğrudan da kütlənizin bu cür olmağı, yəni doğrudan başqa enerjidir. Və Los Angeles Times'da yazmışdı ki, Azərbaycandan belə qadın gəldi. Deyir, biz elə bilirdi, Sovet İttifaqında Arnold Schönberg'in əsərləri yasaqdır, yəni ifa edəmə. Amma Azərbaycandan gəlir bir qadın, yəni Schönberg'in əsərlərini belə yəni, möhtəşəm Amma özünün əsəri ondan da bizi çox belə təəccübləndirdi. Və orada Luigi Nono'nun yoldaşı belə hamısı yazılıb. Yəni, yaxşıdır ki, mənim yoldaşım Cəngil Zeynalovların hamısını çəkirdi. Valla, danışırlar, çox danışanlar var. Amma biz danışdığımız şeylər hamısı sənədlər. Hamısı sənədləşdirilib. Onda Kemal Abdullayev var idi, Azərbaycanda işləyirdi. Çox gözəl insan idi və çox belə yüksək səviyyəli, mədəniyyətli insan idi. Həmişə mən oradan gələndə Amerikadan Yalmanidir, Frəngiz. Mütləq bunların hamısını sənədləşdir. Bizdə danışanlar çoxdur. Amma sənin sənədlərlə. Və mən o vaxtdan öyrənmişəm. Nə deyirəm, hansı sözü deyirəm, sənədi masa üstünə qoymalıyam. Və elə insanlarla intervyu var ki, yəni
gözüme inana bilmirsən ki, John Adams, misal üçün, Lützerin şəhərində, İsveçrədə Kronos Kvartetin konsertindən sonra o Kronos Kvartetin qulağısı dedi ki, Kronos Kvartet de yani dünyanın bir nömrə kvarteti. Kronos o da deməli korona. Kronos Kvartet yani. Həm vaxt Kronos, həm də korona. Yani orada iki bir anlam var. Onlar Lüçerin'de, İsveçre'de mənim Oasis əsərimi ifa etdilir. John Adams durdu, belə qabağa keçdi, başladı belə şey alqışlamağa və məni çəkir səhnəyə. Deyirəm, təkcə mənim əsərim olmayıb ki, Giyə Kançeri, yəni müxtəlif. Məni çəkir səhnəyə və sonra mənim yoldaşım çəkdi, dedi ki, mən yəni bütün belə məsuliyyətlə deyə bilərəm ki, bu Kronos Kvartet üçün yazılan ən gözəl əsərdir. John Adams, yəni Amerikanın hal-hazırda ən tanınmış, yəni müasir bəstəkar. Rəngiz Əlizadə bir əsir, əsirlər boyu daha doğrusu yaşayacaq bir adınızı kim qoyub? Atam, təbii ki, atam qoyub. Onda xarici qadınlara həmişə deyilir Frank qızı. Bəli, Frank bəli. Qızı. Və onlar nədirsə belə, elə biləsən bilirdilər nə olacaqdır. Mənə Frank qızı, Frəngiz dedilər. Fərəh qız da var, iki anlamı var. Frank qızı və Fərəh qız, yəni Fərəh gətirən. Gətirən. Yəni iki anlamı var, fars dilində və ərəb dilində müxtəlifdir. Hər halda mənim atam yəni dünyanın ən gözəl insanı idi. Ən gözəl insanı. Anam da çox da, amma o bir sərt idi. Amma atam kimi mülayim, gözəl insan mən zənn edirəm dünyada yoxdur. Ona görə ki, mən ilk mahnımı yazanda gətirdim sınıfa və bir cüd bizim müəllimimiz vardı. Dərhal anamı çağırdı. Gidən anan gəlsin məktəbə. Gəldi anam dedi ki, bilirsiniz Nəzirə xanım, uşaqlar musiqi bəstəliyirlər, amma belə çalırlar, oxuyurlar. Amma Firəngiz oturub onu notlara köçürüb. Mən belə şey görməmişəm. Otursun, sonra onu nota ilə yazsın. Bizim bəzi 60 yaşında bəstəkarlarımız mahnılarını ona görə dedi ki, bu belə qeyri-adi bir şey. Siz Frəngizlə çox ciddi bəstəkarlıqla və atam heç vaxt onu unutmaram. Bu indi də danışıram tüklərim biz bir. Atam məni Ədilə Hüseynzadənin onda bizim məktəbdə. Bizim məktəbimiz adı nə idi? Asoba adaryonluq, yəni özəl bir istedadı olan, seçilmiş uşaqlar konservatoriyanın nəzlində. Biz elə konservatoriyanın binasında, mən 5 yaşından o binaya gedirəm. Sonra məktəbimiz keçirdi, Bülbül adı nə oldu, yəni dəyişdi, statusu dəyişdi belə deyək. Və orada deməli kurslar açmışdılar uşaqlar üçün. Kim musiqi bəstələmək istəyir? Adilə xanım Hüseynzadə dərs deyirdi. Və maşında biz gedirik və mənim atam görür mənə nə deyir? 6-7 yaşında uşağım. Deyir ki, Frəngiz, bu anı yadında saxla. Çox böyük yolun başlanmışıdır. Görür mənə atam nə deyib? Necə də qabağı görən? Mənim atam doğrudan da çox qeyri-adi, çox gözəl insan idi və mənə çox belə onun, o musiqiçi deyildi. Dəstək, bəli, onun yəni. İnamı, onun bu belə sözlər. Sonra mənə rayal gətirdi Leningraddan, Becker rayal. Yəni atam və anam da bizim çox gözəl ailəmiz var idi. Və mənim sponsorlarım mənim ailəm olub. Dəstəkçilər, sponsorlar, bəli. Rəngiz xanım, olur axı, misal üçün, yaradıcı insanlarda bir alətlərinə alışqanlıq olur. Yəni, sizin, misal üçün, hər zaman olduğunuz yer, tutalım da Azərbaycanı deyək, burada sizin çalışdığınız o royal, bir də ki, arasa, olub belə bir, demişsiniz ki, kaş ki, öz royalim olardı burada. Şükür Allah'a. Təbii ki, bunlar hamısı peşəkarlıqla hazırlanır, köklənir filan. Bilirsiniz, Becker royal da çox gözəl royaldır. Təbii, amma birdən olur belə adama belə bir enerji gəlir. Deyirsən ki, kaş ki, Stenway'de, misal üçün, Bəstəkarlar İttifaqında bizim iki Stenway rayalımız var. Bu dünyanın ən gözəl rayalıdır. Bu yaxınlarda hətta Rusiya Kultura kanalında və orada Buxbindir'de, indi ən tanınmış fortepiano ifaçısından soruşdular. Siz
var Yamaha var, Fatsoğlu var. Yani evet. Her gün teze şeyler. Siz Stanway'e çatan olmaz. Yani Stanway yol yoldaşı. Mekanik aynısı çok mükemmeldi. Rengiz Hanım, olur böyle bir mühteşem bir sahneni görenden sonra dersin ki ilahi bu ne yiyir, ne içir, bu hardan gelir ona, hardan alır bu enerjini, hardan alırsız bunu? Elə o qələbəmiz insana necə ilham gətirir. Elə bunu götürün, yəni bizim çox yaxın tariximizi götürək. Və misal üçün təbiətin gözəlliyi, müxtəlif yerlərdə, bütün dünyanın ən gözəl yerlərində olmuşam, görmüşəm o təbiəti, müxtəlif yəni dağları, meşələri, çayları. Türkiyəni elə götürün, ən gözəl yerlər Türkiyədə. Və bunlar hamısı ilham gətirir, uşaq, oğlum oldu, nəvələrim oldu. Bunlar hamısı ilham mənbəyidir. Çox müxtəlif. İnsan heç vaxt bilmir hardan o ilk impuls gələcək. Hətta Hilary xan mənə əsər sifariş edəndə adını qoydum impuls. Deyir, çox maraqlıdır ad qoymuşsunuz əsərimizə impuls. Harda? Deyirəm ona görə ki, sən mənə zəng eləyəndə belə danışdın ki, impuls yarandı. Sənin səsində o qədər enerji var idi. O qədər belə yəni bir belə, səsdən oyanan bir ad. Bəli, bəli. Bilirsiniz, çox müxtəlif olur. Yəni belə Frangiz belə həyəcanla danışır. Mən də ona Hilary. Yəni belə danışan insana elbəsən impuls gəlir və o başlayır nəsə bəstələməyə, ya ifa etməyə. Mən düşünmürəm, sizin ailənizdə övladlar və nəvələr hansısa bir həvəsləri olduğu işin üstündən belə tullanıb keçərlər ki, bu da burada qalsın, bunu istəmədim. Və ya, yəni ki, siz axı tələb eləyəcəksiniz ki, yəni sevmək. Mən çox da tələbkar deyiləm, xeyr. Mən çox mülayim insanım, yəni ailəmdə çox sərbəst, hərə nə istəyir, elə də davranır. Təbii ki, disiplina var. Təmizlik var, yəni hörmət var bir-birimizə. Amma mən çox minnətdaram mənim yoldaşıma da, oğluma da. Onlar heç vaxt deməyiblər, ay xörək yoxdur, ay hara getdin, nə oldu? Ona görə o da bir dəstəkdir də, Firəngiz xan, o da çox ona böyük dəstəkdir. Ona görə ki, mənim çox gərgin həyatım olub. Elə vaxtlar olur ki, bir təyyarədən obrisi təyyarəyə minmişəm, yəni günü yolda keçirmişsiniz. Təbii, yəni o qədər yəni səyahətlər olub, çox maraqlı, çox lazımlı və heç vaxt mən, yəni bəzi vaxtlar təbii ki, yoldaşım mənimlə gedib, o ən gözəlidir, ona görə ki, hər şeyi onda çəkirdi, yəni dəstək olurdu. Bəzi vaxtlar mümkün olmayıb, oğlumla qalmalı olub. Yəni çox mütəlif, axır zamanlar oğlum daha çox mənimlə gedirdi, Almanyadan misal üçün Fransaya da gedəndə oğlumla getmişəm. O da çox gözəl çəkə də bilir, dilləri də bilir, yəni təmas da saxlayır. Bəs kim var ailədə musiqiyə həvəs? Heç kim, heç kim, xeyr, xeyr. Mən heç, ona görə deyirəm, mülayiməm, heç kimə baskı, yəni təzyiq göstərmirəm. Amma inanıram ki, bir nəvəm, qız nəvəm deyəsən musiqiyə çox həvəsi var görək, nə olur. Neçə yaşı var? Hələ 2.5. Amma hiss olunursa indidən bəli, bəli, hiss olunur, çox hiss olunur. Mən bunu görürəm, amma görək. Bilirsiniz, mən çox belə məmnunam ki, çox gözəl insanlarla həmişə təmasda olmuşam. Dünyanın ən tanınmış musiqiçilərlə. Onların söhbətləri, onların davranışı, onların olduğu yerlər, yəni o konsert salonları, o davranış mənə çox belə gözəl əhval-ruhiyyə, gözəl enerji. Təbii, yəni insan ondan belə zövq alır. İfa eləyəndə ağlamışsın. Mən opera və balet teatrında bir dəfə doğrudan da mənə çox təsir elədi. Leyli Məcnun əsərini mən çox sevirəm. Bu mistik bir əsərdir. Bu əsər belə bir möcüzədir. Azad edilmiş torpaqlarımızda, yəni Şuşada, xüsusilə qeyd edeyim, musiqi festivalımız baş tutdu, Xarım Bülbül. Uzun illərdən sonra, yəni 30 ildən sonra. İşiniz daha da, belə deyək də, artdı. Nə planlar var? Bu da oradan da inanılmaz bir möcüzə idi. Bir möcüzə idi. Mən, misal üçün, müharibə başladığı günü yata bilmədim. Bilmirdim ki, müharibə başlayıb sentyabr ayında.
Mən bilmirdim, amma o gecəni mən yatmadım. Bilmirəm nəyə. Və oturdum, Zəfər marşı yazdım. Sözlərində, musiqisində. Özüm yazdım. Mən şair deyiləm, heç vaxt şair. Yəni, mənim rus dilində təbii ki, var öz əsərlərimi. Mən bir neçə musiqi yazmışam. Amma burada Azərbaycan dilində mən şeir yazdım və Zəfər marşı yazdım. Səhərsi dunu, günü eşitdim ki, müharibə başlayıb. Ya bu belə möcüzələr olur. Və o Şuşadakı Xarı Bülbül festivalı biz bütün ailəmiz oturduq, baxdıq, güldük, ağladıq. Demək olar ki, gözlərimizə inanmırdı ki, bu Şuşadır, ola bilməz. Necə oldu bu? Hamısı belə möhtəşəm bir yəni təşkilat. Hər şey, səhnə, bu qədər musiqiçilər, orkestr, yəni inanılmaz bir şey. Çox gözəl oldu və mən inanıram ki, daha da gözəl festivallar keçiriləcək, müxtəlif ölkələrdən musiqiçilər gələcək və mən bir arzumu burada ifadə etmək istəyirəm. İstəyərdim ki, bütün dünyanın media təmsilçiləri orada olsun və biz bu haqda özümüz deyib özümüz eşitməyək, xaricdə də. Euronews nə üçün bu haqda demədi? Nə üçün Rusiya kultura demədi? Nə üçün müxtəlif kanallarda biz bu möhtəşəm kadrları görmədik? Harada belə şey var? Mən istəyərdim ki, bunlar hamısı olsun və inanıram ki, inşallah yəni gələcəkdə bunlar olacaq. Deyirlər ki, hər bir insanın ürəyi onun ovcu boydadır da. Yəni balaca uşaq üçün də bunu deyirlər, böyük üçün də, yaşlı üçün də. O qədər böyük ürək gördüm sizdə. Yəni bu ovucu demək onun qabağında çox aciz qalır. Yumruğum da böyükdür. Təşəkkür edirəm gəldiyiniz üçün Frəngiz xanım. Çox sağ olun. Belə deyim də, sadə deyim. Qonağım Frəngiz Əlizadə idi.